Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. İyunun 26-27'de Bakıda avtobuslar işlemeyecek. Bakı Nəqliyyat Agentliyindən Lent Aza verilən məlumata görə Nazirlər Kabinetinin xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə qərarına əsasən iyunun 27-si saat 00-dan iyunun 28-i saat 06:00-adək Bakı şəhərində müntəzəm sərnişin daşımaları dayandırılacaq. Məlum olduğu kimi 26 iyun Silahlı Qüvvələr günü şənbə gününə təsadüf etdiyindən 28 iyun bazar ertəsi günü qeyri-iş günü hesab edilir. Lakin Nazirlər Kabinetinin müvafiq qərarında da göstərildiyi kimi 28 iyun saat 06:00-dan müntəzəm sərnişin daşımaları adi rejimdə icra ediləcək. Xatırladaq ki, futbol üzrə Avropa Çempionatının əhəmiyyəti paytaxta gələn idman sevərlərə nümunəvi xidmət etmək məqsədi ilə metropoliten stansiyaları iyun ayı ərzində hər gün sərnişin daşıma fəaliyyəti göstərir.